Bir zəngimiz var Anna'nın anası ilə bağlı. Hardan, hardan? Yox, elə o adamı qoşqunan. Yenə minge çevirdən. Artıq ikincidən gələn ikinci zəngdir, Mingəçevirdən gələn. Ki Mingəçevirdə görmüşəm. Yəni ən azı ikinci deyil, artıq bir neçə zəngdir. Bir yerdən ardıcıl bir neçə zəng gələndə biz artıq onu demək məcburiyyətindəyik. Bir zəng gəlsə mən deməzdim. Bir neçə zəng gəlir ki Mingəçevirdə görmüşük. Mingəçevirdə görmüşük. Ehtimal ola bilər mi ki adam Mingəçevirə gəlsin? Ola bilər zəhmətim ki aparıb arvadı ora tullaya bilərlər. Azdırsınlar. Bəli. O ola bilər. Aa! Görürlərsə şəklin çəksinlər də. Yəni kim görsə tutun saxlasın da nə olar? Bir dənə yığsın bizə. Ola bilər ki. Vallahi mən mükafat da verəcəm həmin adama. Ola bilər ki sizin veriliş daha da geniş yayıldığı üçün fürsət bu qalıb ki. Mən Annanın anası Zümrüdlə bağlı bizim qaynar xəttimizə şəkil, görüntü göndərən adama mükafat göndərəcəm. Azər dur qaş minə çevirə. Yox, doğrudan da, yəni mən o mükafatı verəcəm həqiqətən də. Kim Zümrüd xanımın, bax belə qolundan tutub, yanında durub, şəkilindən çəkib, göndərsə bizə ki, qardaş, bax yanımdadır və yol xərcinə qədər çəkirəm, götürsün gəlsin Bakıya. Nə olar, Zahir müəllim, ilk xeyir xəbəri mən sizdən göstəyirəm. Mən anasız qoymayam. Son nəfəsim oldu. Mən həmişə anıma deyirdim ki, Allah bizi öldürəndə də kimisi də biri öldürsün. Bak her gün Allah'ımla o derdim, ikimiz de biri ölecek. Yaşamak istemem onsuz. Benim ayağım çürüse de ben hekime gitmeyeceğim. Gitmeyeceğim. Ölüm vaziyeti olsa da gitmeyeceğim. Şimdi birazdan bir komşu da danışacak. Ama telefon hattında Mingəçevirdə gören bir insandı. Adının deyilmesini istemir, istemir, istemir. Normaldi yani. Ama bize qeydiyyat gedirdi hamısı. Aha. Alo. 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 Salam, axşamınız xeyir olsun. Sağ ol, mən saat 2-nin yarısında evdən çıxdım. Bugün? Yoluna gələndə gördüm bir dənə qoca qadındır. Yerə yolunu aşağı-aşağı gedir, yaxşı yerimirdi. Nəsə, məhəlləli evlərin sırasıdır. Mən ki, geçim hazır sahədir, orada kamera var, açılsın, baxılsın. O özü üçün yer axtarırdı, bağışlayın da, mən üzr istəyirəm, tualet axtarırdı. Harbisa girdi bir dalga küncə, orada oturdu. Mən yanına keçdim, baxdım qadına. Baxdım qadına. Ancaq o heyvan vəziyyətdə olanda mən ona şey eləmədim, mən yaxınlaşmadım. Deyim də sizə hansı ünvandadır. Xəstəxananın yanından Mingəçevir kəndinə yol gedir. Orada Aktif Bəxtiyarın evi var. Onun da orada kamerası var. O qadının durdu ayağa keçdi yolu. Həmin dəqiqəni orada, o tərəfdən də gəlir. Bir dəqiqə, bir dəqiqə. O, deməli, bir də deyin o adamın adını, zəhmət olmasa. Xəstəxana, şəhidlər tərəfdən, xəstəxanın arxa tərəfi qapısı var. Oradan da Mingəçevir kəndinə yol çəkir. Orada Aktif Bəxtiyar var. Onun evinin yanındadır, həmin yer. Həmin qadın o dedi, yaxşı qoca qadın idi. Orada da kamera var. Həmin Bəxtiyarın kamerası var orada. Orada baxsalar, o kadını görəcəklər. Həmin də həmin görür. Ona görə ki, Mingəçevirdə heydə vəziyyətdə gəzən kadın ola bilməz. O vəziyyətdə tam içsiz idi. Ondan sonra özü kim yer axtarırdı oturmağa. Yəni ki, bu adam tualet axtarırdı oturmağa. Girdi bir küncə əyləşdi, qalxdı dozu. Bilmədi, yolun sağına getdi, soluna getdi. Mən o vəziyyətdə idi. Deməli, o Aptek Bəxtiyar... Bir saniyə, xanım. Aptek Bəxtiyarın evinin yanından keçdi. Siz onu gördünüz. Ay, sağ ol, oradadır. Kameradan oradan baxdılar, görəşəklə. O yaşlı qadın. Tamam, bu qadın sizin diqqətinizi niyə çəkdi? Hə? Bu qadın sizin diqqətinizi niyə çəkdi? Mənim diqqətimi niyə çəkdi? Mən evdən gələndə gördüm bu aşağı-aşağı məhlədə evlərdir. Oradan gəh o küçəyə girir, gəh bu küçəyə girir, yer axtarır özü üçün. Aşağı üstünə... Əynində başında, əyni başı necə idi? Əyni, əynində şəkib var idi, qat-qatda belə tuman kimi paltar vardı. Başı da belə bağlanmışdı arxadan. Ancaq yüzündə belə sarımsı kimi idi, göyçək bir qadın idi, qoca idi, yaşlı qadındır. 8-10 artıq yaşı olardı bu qadının.
kent kadınıydı. Yani geçirirdi heyret kadın. Hakem seyreyiyorlar. O da neyse kentten gelen, hazansa gelen bakıyor. Ancak o kalmıştı, burnu kurdu. O şehir adamını okşamırdı. Ona göre diyorum ki, o kameradan onu izleyin. Saat 3'e kalmıştı, 25-20 dakika arasıydı. Bak böyleydi. Aha. Ona göre ki, ben yani 3'e kalmış, 3'e kalmış Bəxtiyarın aptekinin yanından keçir. Aptek yok. Bəxtiyar aptek. Bəxtiyar var idi, aptek müdür işleyirdi. Ha, aptek Bəxtiyarın evinin yanından keçirdi. Kamera evinin var, yanından, hə, bak orada onun evin arasında bir boşluk vardı. Aptek Bəxtiyar bizi eşidirsə, mümkündürsə, siz ona yaxın qalırsınız? Mən ona yaxın qalmıram. Mən o tərəfdən gəlirdim. O adam dünyasını, aptek Bəxtiyar sağdı yoxsa dünyasında? O rəhmətə gedirdi, o rəhmətə gedirdi. Yəni qohumlar, övladları falan var da, övladları falan var da. Aşa çıkmıram. O evde yaşayanlar var da, Aptek Bəxtiyarın evinde yaşayanlar var. Onlar yaşayırlar sadece olarak. O müddətdə onlar küçəyə çıxmırlar. Ondan sonra onlar onu görə bilməzdilər. Oradan keçənlər de vardı. Bunu mən onlara fikir vermədim. Ay xanım, mən başqa şey deyirəm. Deyirəm, Aptek Bəxtiyarın evinde qalan var, yaşayan var hal-hazırda. Var, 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 var. Yaşayış var. Yani siz oraya yaxın qalırsınız. Siz oraya yaxın qalırsınız. Yox, mən oraya yaxın qalmıram. Sadece olarak benim yolum oradan keçirdi. Oradan gəlirdim. O yolu gəlirdim. Aydındır. Bu iz buyurma, yok buyurma, çok kadındır. Size uzak mıdır ora, yaxın mıdır ora, bilmirəm. İndi Aptek Bəxtiyarın ailəsindən bizi eşidənlər varsa... Görürsən hanım, hanım sizdən xahiş etsə, gedib həmən o qapını döyüb Aptek Bəxtiyarın evindən deyə bilərsiniz ki, əlaqə saxlasın, yəni video görüntünü göstərsin, kameraya baxsın. Yox, hanım, siz orada yaşayırsınız da. Onlar biraz gücür adamlar, mən ora yaxınlaşa bilmərəm. Valla bir nəfər də var Mingəçevirdən, o da zəhv vurub ki, belə bir ehtimal var, mən də görmüşəm. Yəni Mingəçevirdən daha çox zəng gəlir. Bizə yeganə gələn zənglər Mingəçevirdəndir, bilmirəm niyə. Hə, mən o adam mən məsafədir. Mingəçevir çox uzaqdır. Mən sizə dedim o başqa şəhərdədir. Kərənə, məncə bu çox zəng oradan gəldiyinə görə düşünürəm ki, sabah bir canlı yayımla Mingəçevirə gedəsən. Bir orada ilə küçədə o sorğu şəkilləri göstərəsən insanlara, bir gedəsən bu istiqamətdə. Ancaq bir... mən çox peşman oldum ki, gerek geri qayıdıydım. Kəşkə siz yaxınlaşardınız. Mən çox evə gəldim, sonra fikirləşdim ki, mən gerek gediydim ora, o kadının arxası ilə gediydim. Mən istəyərdim onun qonşusunu qoşasınız Zifrə. Çox sağ olun xanım. Zənginizə görə təşəkkür edirəm. Tərnə xanım, bu xanımın da nömrəsini götür. Ola bilər ki, Aptek Bəxtiyargilə özün gedəsən ki, orada kameralara baxmaqdan ötürü. Mingəçevir cəmatından çox xahiş edirəm. Mənim anamın son nəfəsinə qədər məni çatdırsınlar, onu mənə çatdırsınlar. Ola bilər. Ola bilər, əgər görmüşsünüzsə. Onu mənə çatdırsın da, Mingəçevir cəmatı. Ehtimallardan biri də artıq bu ola bilər ki, deməli biz fikirləşdik ki, bunu buradan götürürük. Ehtimallardan da biri bu ola bilər ki, azdırılsın. Yəni, o qədər yorsun kimisə, bezdirsin, otuzdursun maşına, bir taksiyə pul versin, desin buna apar, qoy. Deyə bilər ki, məsələn, nənəmdir, Mingəçevirdə apar, nə bilim, dəmir yol vağzalının yanında düşürt, qarşılayacaqlar. Bilirəm, bilirəm, xanım, bilirəm. Alo. Yo, salam aleyküm. Salam aleyküm, qardaş. Əvvəlcə təşəkkür edirəm, mən efirinizə qoşduğunuz üçün. Mən Göyçay rayonu Çəriki kənd sakini Məmmədov Rəvan İdris oğlu Annanın qonşusuyam. Aha. Əvvəla onu qeyd edim ki, Çəriki cəmaatı Annanın anasını necə lazımdırsa axtarır. Orada bir xanım səsləndirdi ki, Çəriki cəmaatına ar olsun. Anna özü orada efirdədir. Ruhiyyə xanım da yaxşı bilir ki, mən şəxsən özüm bir sutka... Bəli. Mən demişəm, mən deməmişəm Çərəkə cəmaatına ar olsun. Bayrə siz yalanı burada danışırsınız. Mən deyim ki, nəyə görə kənd cəmaatı axtar? Hazır burada deyirlər axtarmır da. Mən bəyəm yalandan öz başına çıxartdım dedim. Mən nə deyirəm? Mən siz bir dəqiqə fikrimi dinləsəz. Mən ar olsun demədim. Ona görə danışığınızda diqqət yetirin. Mən verilişi izləyirəm. Zəhmət olmasa bir dəqiqə dinləyin. İzləyirsən, yaxşı izlə. Mən ar olsun sözünü deməmişəm. İcazə olar, mən fikrimi bildirim. Buyur qardaş, Rəvan buyur. Fikrimi bildirdi, amma yalandan söz atmış, şən atmadı mı?
Rəvan buyur. İndi icazə verin, mən fikrimi bildirim. Amma özü də efirdədir, təsdiqləsin, Ruhiyyə xanım da oradadır, o da təsdiqləyə bilər. Mən ad susuz, özümlə birgə, Tərəkə kəndində mənə müharibə iştirakçıları da qoşulub, o cümlədən kənd sakinləri də qoşulub. Şəxsən mənim 30 yaşım var, 30 ildə girmədiyimiz küçələrə girmişik biz Göyçayda. Ay, bax, bunu Mehriban xan özünün aydın, başqa, bir sən özür istəyin, qoyun, məlumat verir, məlumat verir. Məlumat budur ki, Zahar bəy, biz Göyçayda bir çox kameralarında, obyektlərində kamerasına baxmışıq. O, heç bir yerdə zümrüt görülmüyüb. Sadəcə olaraq, hə, deyirlər orada görmüşük, burada görmüşük, amma o dəqiq deyil də. Bir dənə bu adamın hüzurda olmağı faktdır, 12-yə qalmış hüzurdan çıxıb. Ondan sonra bu qadın heç yerdə görülməyib. Yəni, bir də ki, sizə bir şey deyim, Zahar bəy, özünüz savadlı insansınız. Onu psixoloji dispanserə yerləşdirmək üçün, adicə biz rayonda gedirik polis şöbəsinə ərizə yazırıq, oradan Göyçaydan, xəstəxanadan ambulans çağırılır, o xətlə aparılır. Belə, yəni, onu kimsə öz ailə üzvündən olmasa necə aparıb xəstəxanaya yerləşdirə bilərlər? Sadəcə demək istədiyim odur ki, qardaş, bizim şəxsən yəni başımıza gəlib, küçədə tapılan ruhi əsəb problemləri olan adamlar olub ki, gedib dispanserdən tapmışıq. Bəli, bax, Mehriban xanım onu düzgün vurguladı, o çərəkə cəmahatının onlara olan münasibəti. Bilirsiniz nə fərdir, mən anlayan qonşusuyam, yeri gələndə anlayan yanında da bugünkü gündə mən olmuşam, amma gərək düzgün informasiya verək ki, siz də ona görə hərəkət edəyəsiniz. İnformasiya düzgün, Rəvan, bir günlə axtarış olun. Qoy görək nə deyirdi, qoy görək Rəvan nə deyirdi. Deməli, Zümrüt xanım, Zümrüt xanım, bizim kəsdə çox insanlara ziyanlıq verib. Hətta bizim qonşuda İlqar adlı uşaq var, Allah verdiyə İlqar Elxan oğlu. Mən sizə ad soyad, at adına qədər deyirəm. Bəli. Üzr istəyirəm, onun müəyyən yerinə əl atıb, o uşağın müəyyən yerini partlatmışdı, o uşaq əməliyyat olundu. Yəni, istəsəz əlaqə də saxlaya bilərsiniz. Yəni, ruhi xəstə idi də. Kimisinin, bax, bizdə qonşuda insan var ki, onun çəpərindən gedirdi, ağacları çıxardıb gətirirdi. Sonra bizdə moyka var, təzə açılıb, oradan vedrə gətirirdi həyətinə. Yəni, bir çox insanlara çox ziyanlıq verib, amma yəni, bir şeyi əminliklə deyə bilərəm yəni, ki... Yəni, belə ziyanəvər insan olub da, mən belə başa düşdüm ki. Bəli, yəni, amma onu da deyim ki, heç kimin zümrütlə işi qonşu olmuyor. Uşağının, olmuyor. Qonşu uşağını, bax, belə zədə vurdum, bu, nə vaxt olubdu? O çoxdan olub. Rəvan, əlinizdə sübut var mı? Bir, yəqin ki, o uşağın anası polisə gedər, bir həkimə gedər, bizə də məlumat verilər. Yox, sübut deyəndə ki, bax, mən özüm o məhlədə yaşayıram, həmən İlqar da mənim qonşumdur. İlqar yəni, sənin qonşunsa mənim qohumumdur. Hə, yəni, yox, anamın qohumudur. Anna, sən? Bəli, mənəm. Anna, sən bilmirsən ki, ananın İlqarın başını o hadisəyən gətirməyi? Bir mən yox, heç kim bilmir. Nəçəl heç kim bilmir? İtən İstəyirsiniz mama. Zahar bəy, İlqarın nömrəsini verim, əlaqə taxlayın, soruşun. İtən mamamın soruşun. Tək canına and olsun ki, heç kim bilmir A, o sözü. Sən itməyən mamanda yox, var, yəni itən mamam. Yox, and itmə, Anna. Yəni onu ən azından şəxsən İlqarın əməliyyatında da özüm olmuşam. Mən yenə deyirəm, sadəcə olaraq sən özün də yaxşı, sən sadəcə bilirsən nəyə haqsızlıq edirsən. Orada insanlar bilmir. Rəvan bəy, siz bunu deməklə, siz bunu, Rəvan bəy, mən özür istəyirəm, bir saniyə qulaq asa bilərsiniz. Siz bunu deməklə nəyə eyham edirsiniz? Yəni, nəyə işarə edirsiniz? Yəni, bu xanımın vedrə gətirməsini, uşağı vurub zədələməsini, əgər bugün aktuallaşdırırıqsa, gündəmə gətiririksə, biz bu qadının nəyə eyham edirik? Yəni, yox, qadının itməsində olan heç bir əlaqəsi yoxdur. Sadəcə bunları, yəni, Mehriban xanımın fikrinə görə səsləndirdim ki, o kənd cəmahatı, kənd cəmahatı, yəni orada bilməyənlər deyir, amma şəxsən mən o kənddə yaşayaraq özüm şəxsən. Bax, orada Ruhiyyə xanım təsdiqləsin. Yəni, onda sizin də dediyinizdən belə anlaşıla bilərmi ki, siz də ona görə bunu deyirsiniz ki, bu ziyan verən insan idi, cəmahat ona görə yaxın durmur, axtarmır və ehtiyat edirlər. Bəli, yəni orada axtaranlar sadəcə barmaqla sayılacaq qədərdir sözün açığı. Haradasa təxminən bir 30 nəfərə yaxın adam yəni, axtarmışıq. İnsanların, kim... 30 nəfər az deyil əvvəla. Yəni, kəşk elə bütün ehtiyinlərin axtarışında 30-lar, 40-lar olardı. Özdə Zahar bəy, şəxsən mən özüm vallahi at susuz neçə dəfə ayağımda nasqımı dəyişərək axtarmışam onun anasını qarda. Bəs yaxşı, niyə orada efirdə demir ki, çərəkə cəmaatı axtarır? Orada xanım deyir, çərəkə cəmaatı niyə axtarmır? Niyə demir ki, axtarır? Bax, söhbət ondan gedir. Aydındır. Lap, xanım, Ruhiyyə xanım, o bir gündə axtarsa, bir saatdə axtarsa, 5 dəqiqə belə, 5 dəqiqədə, üzr istəyirəm, Rəvan bəy, yəni 5 dəqiqədə axtarmış olsa, anası onun heç nəyi deyil. Yəni, ən azı bu 5 dəqiqəlik də olsa, bir TikTok-a açıbsa, yəni o da bir təkan deyilmi? Yəni biz nəyə görə? Zahar bəy, bir sutka, bir gün yox, bir sutka. Ki, bu günlərim ana itən günü,
Orada bir neçə nəfər ailələr var ki, qardaşı ilə bir yerdə 4 sutka, 5 sutka Noruzla bir yerdə gəzib axtaranlar olub. Həmin bu rəvanda onların içində biri olubdu. Yəni canlı yayım açaraq, amma orada olub. Çünki Anna gəzə bilmirdi, yəni orada olub. Çox sağ olun, Rəvan, təşəkkür edirik zənginizə görə. Mən belə başa düşdüm ki, Rəvanın sözündən belə anlaşıldı ki, etinasızlıq ehtiyatlıqdandır, ehtiyat hissindəndir ki, qarışmırıq adamların işinə, xətakardılar, xətalı adamlardılar. Mən belə başa düşdüm də, yəni ki, Anna gil, qan xatadılar, yaxın durmayın. İtib özləri taparlar, axtararlar, hardan çıxar-çıxar, qoy geçsin, polis tapsın, gətsin, qoysun qapılarına. Yəni bu 4 ehtimalımız hələ ki ortada var, qalır. Bunu biz ehtimal olaraq deyirik. Nələr olacaq bilmirəm, amma sabah Mingəçevirə mütləq gediləcək. Çünki Mingəçevirdən saysız hesabsız zənglər gəlməkdədir ki, heç Mingəçevirdə tanımadığımız, görmədiyimiz biriniz, amma mən bir şey də xahiş eləmək istəyirəm. Ya bu qədər də biganə qalmayaq. Ya adamı görürsünüz ki, tanınmaz, bilinməz. Yox, heç videoya çəkməsin, nə olar ki? Görürsən ki, adam çaşpaş qalıbdır. Yəni görürsən belə qalıb, nə olar? Bir adam yaxınlaşdı desin ki, ay anam, ay bacım, sənə nə olub? Nə itirmisən? Nə axtarırsan? Kimsən? Nəçisən? Bəlkə sənə kömək lazımdır. Bəlkə nəsə eləmək lazımdır. Bəlkə ağrıyırsan, bəlkə açsan, susuzsan. Yəni bu qədər biganə olmayaq da. Yəni bu mənada deyirəm. Xahiş edirəm, lütfən yaxınlaş.